Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi Məşədi Dadaş Məscidinin imamı Hazı Şahin Həsənli vəfat edib. Qafqaz İnfo'nun məlumatına görə ilahiyyatçı bugün səhər 5 radələrində Yasamal rayonunda yerləşən evində ürək tutmadan dünyasını dəyişib. O bugün dəfin ediləcək. Qeyd edək ki, 48 yaşlı Hazı Şahin Həsənli həmsinin Qafqaz Müsəlmanları İdarəsinin səlahiyyətli nümayəndəsi idi. Allah rəhmət eləsin.